Amma biz hələlik orqanik, yəni təbii məhsullar əldə etmək istəyənlər üçün xəbər təqdim edəcəyik. Dənizkənarı Milli Parkda yüzlərlə çeşiddə olan məhsul alıcısını gözləyir. Stendlərdə müxtəlif təamlar və ekoloji cəhətdən orqanik qida və qeyri-qida məhsulları nümayiş etdirilib. Əməkdaşımız Asiman da festivala baş çəkib, baxaq, görək nələrdən danışacaq. Organik Food Festivalında 50-dən çox şirkətin 150-yə yaxın məhsul və xidmətləri təqdim olunur. Sahibkarlar burada qida məhsulları ilə yanaşı organik qablaşdırma materiallarını, eləcə də əl işlərini nümayiş etdirmə imkanına sahibdirlər. Məsələn, neçəyə satırsınız bu? Biz bu ekosumkalar bizdə 12 manatdan 8 manata qiymətindədir. Yəni, hamısı bizim xanımlarımız toxuyurlar. Bu, sosial sahibkarlıq layihəsidir. Yəni, buradan əldə olan gəlirlər gedir. Az təmətli ailələrə, süfi qayığa ehtiyacı olan uşaqların xidmətlərinə. Bunun tərkibində nanə var, zəncəfil var, bal var. Planımızda bunu ixracıdır, çünki xarici ölkələrdən maraq böyükdür. Bu əlimdə tutduğum təbii lənkəran düyüsüdür, tamamilə qatqısızdır, qiymətləri isə 8-10 manat aralığında dəyişir. Bal və quru çay məhsulları nümayiş olunur. Digər stenddə isə quru meyvələr, müxtəlif növdə olan düyü və noxud çeşidləri təqdim olunur. İndi burada düyü aldı. Qiymətə münasibdir. Bamiyələr almışam xarabqanışında. Yaxşıdır. Festivalın keçirilməsində məqsəd həm istehsalçılar, həm də istehlakçılar arasında orqanik qidanı təbliğ və təşviq etməkdir. Keyfiyyətli ərzaq çox-çox vacib. Bu barədə ekolojik və ya orqanik kənd məhsullarının yeri də çox özəl. Bunlar bizim kiçik çiftçilərimizə də daha əlavə gəlir əldə etmə imkanı verir. Bu festival həm də Made in Azərbaycan brendini dünyaya tanıtmaq imkanı verir. Kiçik orta biznesin inkişafı baxımından ən birinci aspekt inkişaf üçün tələbatın formalaşdırılmasıdır. Bu istiqamətdə tələbat gücləndikcə, eyni zamanda da agentlik tərəfdən şirkətlərin bu istiqamətdə inkişafına tədbirlər daha sistematik, daha təşkili həyata keçiriləcəkdir. Dənizkənarı bulvar ərazisində keçirilən Organik Food Festivalı iyunun 23-nə kimi davam edəcək. Şəhlə Cavanşır qızı Asiman Aslanova, Kənan Məmmədov, Ayırba Xəbər.